Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Marketdən alınan çörəyin içindən həşərat çıxıb. Nes24 az oxu, az da istinadla xəbər verir ki, bununla bağlı sosial şəbəkədə şikayət paylaşılıb. Şikayətçi qeyd edib ki, çörəyi doğrayan övladı gözlənilməz mənzərə ilə rastlaşıb. Uşaq çörəyin içindən çıxan həşəratı görüb iyrəndi. Bütün bədəni bir anda səpdi, deyə qeyd edib. Məsələ ilə bağlı Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə AQDA sorğu ünvanladıq. Qurumun mətbuat xidmətindən oxu, azın sorğusuna cavab olaraq bildirilib ki, fakt araşdırılacaq. Sosial şəbəkələrdə yayılan görüntülər Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən nəzarətə götürüləcək və qanunvericiliyə uyğun olaraq araşdırılacaq. Araşdırmaların nəticəsi barədə ətraflı məlumat veriləcək. İstihlakçılardan xahiş edirik ki, qida sahəsində hər hansı bir uyğunsuzluqla rastlaşdıqda araşdırılıb müvafiq tədbirlərin görülməsi üçün mütləq şəkildə AQDA-nın əmin üçə qaynar xəttinə məlumat versinlər, deyə açıqlamada bildirilir. Qeyd edək ki, ölkəmizdə qida təhlükəsizliyi məsələləri həmişə yüksək prioritet daşıyıb. Dövlət qurumları tərəfindən mütəmadi olaraq qida istehsalı və satışı müəssisələrində monitorinqlər aparılır, aşkarlanan qanun pozuntuları və çatışmazlıqlarla bağlı ciddi tədbirlər görülür. Buna baxmayaraq, bəzən bu cür xoşagəlməz hallarla da üzləşmək mümkündür.